Hamıya salam. Bugün ikili fayllar haqqında məlumat verəcəm. Əvvəlcə ikili fayllar hansılardır onlar haqqında biraz danışım. İkili fayllar, məsələn PDF, müxtəlif şəkil formatları, JPEG, GIF, TIFF kimi formatlar daxildir ki, bunlar özündə müəyyən bir mətn saxlamır. İkili fayllar müəyyən bir kod yığımından ibarətdir. Bu kod yığımları müəyyən qrafika ilə əlaqədardır. Yəni nəticə olaraq müəyyən qrafika vermiş olur. Və biz Python proqramlaşdırma dilindən istifadə edərək həmin ikili faylların kodlarını oxuyaraq hansı formatda olduğunu müəyyən edə bilərik. Əslində bunu genişlənmələri ilə də tapmaq olar, lakin bəzən genişlənmə ilə həmin faylın tipi uyğunluq təşkil eləmir. Yəni genişlənməni dəyişmək mümkündür. Buna görə də onun kod sistemini baxmaq və onun hansı tipdə olduğunu müəyyənləşdirmək olar. Bunun üçün Pythondan istifadə edə bilərik. Əvvəlcə həmin ikili fayllar haqqında, ikili faylların növləri haqqında biraz hansı kod sıralamasına malik olması haqqında biraz məlumat verim. Birinci PDF fayllardır ki, bunları biz kod sistemini araşdırarkən burada gördüyünüz qırmızı rəngdə gördüyünüz kodlardan istifadə olunur. Burada PDF onun PDF yazımı olduğunu, 1.3 isə həmin PDF-in versiyasını müəyyən etmiş olur. PDF özü bir neçə etiketə malik olur ki, bunlardan ən əsas istifadə olunanı producer etiketidir ki, bu etiket də həmin PDF-in versiyasını və müxtəlif informasiyanı özündə əks etdirir. Bunları tapmaq üçün Pythonda proqram necə yazılır, bununla tanış olacağıq. İkinci, şəkil tipli ikili sistemlərdir ki, şəkil tipli ikili sistemlərdən biri də JPEG fayllardır ki, JPEG faylları şəkil formatını özündə saxlayır. Bu formatın kod sistemi əsasən iki yerə bölünür. Bunlardan birincisi bu gördüyünüz kod sistemində, ikincisi isə kanon ilə çəkilən şəkillərdən asılı olan yaşıl rəngdə gördüyünüz kod sistemidir. Burada sual işarələri şəkildən şəklə dəyişə bilər. Yəni onlar dəyişkənlik, yerdə qalan kodlar isə olduğu kimi göstərilmiş olur. Biz burada əsas lazım olan kodlar isə sondan 4 baytdır. Yəni bizə lazım olan baytlar bunlardır. Bu baytlar 16 sistemdə verilib. Onu 10-a çevirsə aşağıda gördüyünüz 74, 70, 73, 70 kodları alınmış olar və bunlar da müəyyən bir simvollara uyğun gəlir ki, bunlar da JPEG simvolları olur. Eyni qayda ilə kanon ilə çəkilmiş versiyada da müəyyən kodlara uyğun gəlir ki, bu da FIP kodlarıdır. Beləliklə biz faylın JPEG formatında olub olmadığını müəyyənləşdirmək üçün yalnız 4 bayta baxırıq və bu 4 bayt içərisində JPEG və ya FIP formatı, yəni ki, kodlarını görürüksə, onda deməli bu fayl JPEG formatında çəkilmişdir. Növbəti format PNG formatıdır. PNG formatında 8 baytdan istifadə olunur ki, bu format da gördüyünüz kimi yazılır. Burada PNG həmin gördüyünüz PNG yazısı və həmin faylın PNG formatında olduğunu göstərmiş olur. Növbəti GIF formatıdır ki, GIF formatında 2 versiyası mövcuddur. Belə ki, bu 2015-ci ildən etibarən ikinci aydan etibarən iki formatda çıxmağa başladı. GIF 87A və GIF 89A. Bizə yalnız bunun ilk 3 baytı yetərli olacaqdır. Yəni biz kod sistemini oxuyacağıq və əgər kod sisteminin ilk 3 baytında GIF sözünə rast gəlirsək, onda həmin fayl GIF formatında hesab olunur. Növbəti tip faylıdır. Tip faylda 2 versiyası mövcuddur. İlk 2 bayt oxuyuruq və burada II və ya MM baytlarına rast gəliriksə, onda həmin fayl tip formatında hesab olunur və sonuncu format BMP formatıdır. BMP-nin isə yalnız BM, yəni ilk 2 baytında BM varsa, onda bu fayl artıq BMP formatında hesab olunur. Beləliklə dediklərimi bir ümumiləşdirək. Belə ki, JPEG-i müəyyənləşdirmək üçün 4 baytdan istifadə edəcəyik. PNG üçün 8 baytdan, GIF üçün 3 baytdan və tip və BMP üçün hər biri üçün 2 baytdan istifadə edəcəyik. İndi isə Python proqramımıza keçək. Əvvəlcə bildiyimiz kimi faylı açmaq üçün open funksiyasından istifadə edilir. Yazaq fayl bərabərdir open. Əvvəlcə müəyyən bir PDF faylı açacağam mən. PDF. İkili faylları açmaq üçün bildiyimiz kimi faylları açanda oxuma rejimində açmaq üçün R hərfindən istifadə olunurdu. Lakin burada ikili fayl olduğuna görə ikili fayl açmaq üçün RB simvollarından istifadə olunur. Daha sonra yazıram read, yəni ki, oxunan hissə bərabərdir file.read 10 bayt oxuyuram
həmin PDF faylından 10 bayt oxuyuram. İndi isə R ekrana çıxarıram. Gördüyünüz kimi R PDF olduğunu göstərdi və versiyasının 1.5 olduğunu göstərdi. Onu da qeyd edim ki, bu faylın açılması üçün həmin PDF faylı Python proqramı quraşdırılan papkada olmalıdır. Yəni C papkasında qovluğunda yerləşdirilməlidir. Bundan başqa biz burada producer dediyim kimi etiketini də müəyyənləşdirə bilərik. Bunun üçün əvvəlcə yenə faylı açaq, faylı oxuyaq. Daha sonra R ilə faylı oxuyaq. Read. Burada artıq simvol göstərmirəm. İndi isə producer növünün bu oxuduğumuz fayl bildiyimiz kimi xarakter toplusundan ibarət, yəni simvollar ardıcıllığından ibarətdir və hər simvolun müəyyən durduğu yer mövzusudur. Bu da indeks adlanır bildiyimiz kimi. İndi isə biz producer indeksinin hansı mövqedə durduğunu müəyyənləşdirək və bunu P dəyişənində saxlayaq. Bunun üçün P bərabərdir R nöqtə, yəni oxunan xarakter dizisinin indeksi və indeksi hansı indeksi axtardığımızı yazırıq. Bunun üçün biz axtarırıq B producer axtarırıq. Burada B onu göstərir ki, yəni B-ni yazmaqda səhv verəcək. Çünki biz ikili fayllarla işlədiyimizə görə artıq bütün xarakter dizilərinin qarşısında B hərfini istifadə etməliyik. P-ni ekrana çıxaraq görərik ki, bizə rəqəm verdi. Bu rəqəm əslində həmin simvollar ardıcılığında onun durduğu mövqeyi göstərir. Həmin mövqedəki simvolu tapmaq üçün belə yaza bilərik. R-in, yəni ki, həmin xarakter dizisinin P mövqeyində duran simvolu. Bu da bizə rəqəm verdi. Bu rəqəm əslində müəyyən bir kodlaşdırma sistemində hərfə uyğun gəlir və bu hərfi biz müəyyənləşdirmək üçün bildiyimiz kimi char tipindən istifadə edirik. Char R P yazsaq, görək ki, bu bizə test slash, yəni ki, bölmə işarəsinə oxşar bir işarə vermiş oldu. Biz eyni zamanda burada aralığı artırmaqla, yəni P isə məsələn 50 yazsam, həmin Python PDF versiyasında ekranda görmüş olarıq. Bunu məsələn burada creation data yazıb, lakin sonda yer çatmayıb. Ona görə byte'ın sayını artırıram. Məsələn, mən yoxlamışdım 112 byte yazsam əgər burada biz modifikasiya vaxtına kimi də görə bilərik. Gördüyünüz kimi modifikasiya vaxtı budur və yaradılma vaxtı tarifi bunu göstərmiş olur. İndi isə keçək JPEG formatına. Şəkillər bildiyimiz müxtəlif formatlarda olur. Bunlardan biri də JPEG formatıdır. JPEG formatının da ilk sona yaxın 4 baytını oxuyuruq və burada bildiyimiz kimi JPEG və EXIF varsa, onda həmin fayl JPEG hesab olunur. Əvvəlcə fayl açaq. F bərabərdir open. Open ilə fayl açıram. Foto 1 JPG. Rejim olarak RB formatında açıram. Daha sonra oxuyuram. Read. F.read. 10 byte oxuyaq yenə. İndi isə R ekranı çıxaraq. Gördüyünüz kimi burada biz JPEG yazısını görürük. Bu onu göstərir ki, artıq bu fayl JPEG formatındadır. Lakin bunu özümüz də yoxlaya bilərik. Məsələn, əvvəlcə faylı açarıq. Daha sonra 10 byte məsələn oxuyarıq. Daha sonra yoxlayarıq ki, əgər R-in 6-cı simvoldan başlayaraq 11-ci simvola qədər olan hissəsindəki simvollar bu hissədə olarsa, yəni ki, bu listdə olarsa, yəni JPEG və edit. Onda ekrana yazı çıxarsın ki, JPEG. Əks halda print unknown, yəni bilinməyən bir faylı. Enter düyməsini basıram. Gördüyünüz kimi bu JPEG formatında fayl olduğunu ekrana çıxarmış oldu. Keçək növbəti fayl sisteminə. Bu PNG formatdır. PNG formatında 8 byte yoxlanmalıdır. Yenə fayl açaq əvvəlcə. F bərabərdir open foto 2 PNG və açıram read rejimində. Daha sonra yazıram R bərabərdir F.read
8 byte. Yəni 8 byte oxuyuram. İndi isə bunu 8 byte bayaq göstərdiyim kod ilə müqayisə etmək lazımdır. Kodu yazaq. B211 PNG RN 32 N true nəticəsini verdi. Yəni bu faylda PNG formatına uyğundur. Belə bir proqram yazaq. Əvvəlcə faylları müəyyən bir listə yığaq. Fayl bərabərdir. Faylların bir adını yazıram bura. Foto 1 JPEG. Daha sonra foto 2 PNG. Sonra foto 3 GIF. Daha sonra foto 4 TIFF. Daha sonra foto 5 BMP ve foto 5 JPG. Əvvəlcə faylları müəyyən bir listə yığmış oldum. Daha sonra yazıram for in files, yəni fayllarda olan, fayllar listəsində olan i dəyişənləri üçün f bərabərdir open i, yəni həmin faylı aç, rb ikili dosya formatında aç, daha sonra oxu, f bərabərdir read oxuyur. Daha sonra yoxlayırıq, əgər r 6 ilə 11-ci baytlar arasındakı simvollar bərabərdir b JPEG və b EFIF olarsa print is JPEG nokta format i elif, yəni əks halda əgər r'in ilk 8 baytı bərabər olarsa b /211 png /r/in /032/n olarsa print, buradan bunu kopyalayaq. PNG proqramı işə salaq. Əvvəlcə yadda saxlayaq. Birinci fayl ekran çıxar. Foto 2 is PNG bunu ekrana çıxarmış oldu. Görünən səhv yazmışıq. Burada bir 10 yazaq. Çünki bizə bir ilk 10 byte lazımdır. Gördüyünüz kimi oxudu və JPEG olanlarla PNG olanları ekrana çıxarmış oldu. İndi isə keçək növbəti fayl formatına. Bu GIF formatı. GIF formatının ilk 3 byte-ını oxumaq kifayətdir. Baxaq, məsələn, f bərabərdir open foto 3.gif read rejimində açıram. rb r bərabərdir f.read 3 byte oxuyuram və r ekranı çıxaram, görürəm ki gifdir. Deməli bu fayl özü də gif formatındadır. Bunu bura əlavə eləyək. Elif r ilk 3 byte eyniliklə bərabərdir b gifdirsə, onda ekrana yenə nəticə çıxarsın ki gif. Yenə proqramı işə salaq.
Gördüğünüz gibi GIF faylını da ekrana çıxarmış oldu. Eyni qaydadan biz tip formatında yoxlaya bilərik. Tip formatında ilk 2 bayta baxılır. Yəni ilk 2 baytda II və ya MM simvollarını görərsə, onda həmin fayl ekrana çıxarır. Yazaq Elif. Erin ilk 2 baytını yoxlayıram. 2 baytı in B II veya B MM olarsa print ekrana çıxarsın ki if və BMP-ni də yoxlamaq üçün Elif yenə ilk 2 baytı yoxlayıram. İlk 2 baytda mənə lazımdır BM işarəsi in B BM yenə BMP-ni ekrana çıxarmış olsun. Və əgər bu faylların heç biri tapılmazsa, onda yəni else ilə ekrana aşağıdakı yazını çıxarsın. Print format. Proqramı şəxsiyyələ yoxlayaq. Gördüyünüz kimi birinci fayl JPEG formatındadır, ikinci PNG, üçüncü GIF, dördüncü tip və beşinci BMP, sonuncu isə yenə JPEG formatındadır. Bu formatlardan fərqli bir format olarsa, onda unknown yazısını çıxaracaq. Bunun üçün siyahıya bir yazı əlavə edək. Məsələn, PDF-i də bura əlavə edəsəm, pdf.pdf yenidən işə salsam, unknown yazısını ikinci sətirdə görmüş olmalıyım. Gördüyünüz kimi unknown format yazısını ekranda görmüş oldum. Bu PDF formatdan, ona görə belə yazı ekrana çıxarmış oldu. Bugünlük bu qədər ikili faiz sistemləri haqqında. Ümid edirəm müəyyən qədər köməkli başa sala bildim və köməkli edə bildim. Növbəti videoları izləməyi unutmayın. Sağ olun.